Səhərin ilk şəfəqləri okeanı bəzəyərək dənizin dərinliklərində yeni bir gün başlayırdı. Dalğalar yavaş-yavaş hərəkət edir, günəş işığı suyun üzərində işıldayır, minlərlə balıq rəngli hərəkətlə üzürdü. Dərinlikdə parlayan korallar və yosunlar sulara rəng qatır, hər dalğa işıq oyunları ilə dolu idi. Balıqlar qrup halında üzərək dalğaların ritmini izləyir, suyun altında min bir rəngdə həyat rəqs edirdi. Bugün suların dərinlikləri biraz fərqli görünürdü, sanki hər dalğa yeni bir macəranın işarəsini daşıyırdı. Bir gün parlaq mavi suların dərinliklərində kiçik Yunus didi zıplayırdı. Hər sıçrayışında su damlaları günəş işığında parıldayır, ətraf işığa bürünürdü. Qırmızı xərçəng kiki qumun üstü ilə asta addımlayır, yaxınlaşan Yunusu görüb biraz qorxdu. Amma didi yumşaq hərəkətlə üzərək yaxınlaşdı, gülümsəyərək ona cəsarət verdi. Kiki yavaş-yavaş rahatladı, pəncələri ilə suya toxunub didiyə tərəf addımladı. O anda balaca tısbağa tini maraqla yanlarına gəldi, biraz tərəddüdlə baxsa da sonda onlara qoşuldu. Üçü suda ahənglə hərəkət etdi, suyun parıltısı və rəngli korallar onların dostluğunu işıq kimi bəzədi. Su damcılar. Edir. Qumlu sahil tini gəlir, bax nə gözəl macəra başladı, gəl gəl. O dəniz dostları, rəngli mərcanlar arası, gül oyna suyla bir ol, macəra budur, çox xoş yol. Didi, Kiki və Tini bir-birlərinə baxıb suların dərinliyinə doğru üzməyə başladı. Dalğalar yumşaq hərəkət edir, işıqlı qabarcıqlar onların yolu boyunca parıldayırdı. Balıqlar yanlarından sürətlə üzərək rəngli izlər buraxır, yosunlar yavaş-yavaş dalğalanırdı. Dostlar parlaq korallar arasında hərəkət edir, dənizin dərinliklərində gizli xəzinə axtarmağa hazır görünürdülər. Hər dalğa onları yeni sürprizlərə aparır, suların hər tərəfi işıqlı və rəngarəng oyunlarla dolu idi. Üç dost birlikdə okeanın dərinliklərinə üzməyə başladı. Yosunlarla örtülü qədim bir qayalığın altında parlayan bir sandıq tapdılar. Sandığı açanda içindən xəzinə yox, dostluqlarının işığı saçıldı. Onların tapdığı ən böyük xəzinə bu idi. O gündən sonra okean biraz daha işıqlı, dalğalar biraz daha şən idi. Hər kəs dənizin dərinliklərində Didi, Kiki və Tininin dostluq mahnısını eşidirdi. Birlik, mərhəmət və sevincin səsi kimi yayılırdı. Dalğalar onların adlarını pıçıldayır, külək o səsi uzaqlara aparır.